Lent azın əbir sual, bir cavab rubrikasında bugünkü mövzusu qrip əleyhinə peyvəndlərlə bağlıdır. Bəd xəstəliklər, işlər, ağır kəllər beyin travmaları və onkologiya xəstəlikləri olan insanlara peyvəndlərin vurulması ilə bağlı qətəqsq göstəriş var. Bunu Lent azadıqlamasında atunun uşaq xəstəlikləri kafedrasının assistenti, həkim pediatr Sara Mansurova deyib. Bəs qrip əleyhinə peyvəndinə vaxt kimlər vurdura bilər? Bunu da Sara xanım cavablandırdı. O qeyd edib ki, yumurta allergiyası olanlara ümumiyyətlə peyvənd vurdurmaq olmaz. Qətliqs göstəriş kimi nisbi əks göstəriş var. Bu tam şəkildə sağalan xəstəliklərə aiddir. Həmin xəstəliklər sağalandan bir müddət sonra peyvənd vurmaq olar. Məsələn, hazırda qrip xəstəsi olan, boğaz ağrıyan, burun axan, kəskin respirator xəstələr peyvənd vurdura bilməzlər. Ancaq sağalandan 1 ay sonra gedib qrip əleyhinə peyvənd olunmaq olar. Bir də yumurtaya qarşı allergiyası olanlara peyvənd vurmaq qətiyan olmaz.